Sessizliğin sonunda cevap, günlerimizin sonunda ölüm vardır. Hayatımızın sonunda ise yeni bir başlangıç. Başlangıç ve son. Ne kadar eşit görünseler de çok oxşardılar. Bir hikayenin tərkib hissəsindən daha da önemli olan başlangıcı ve sonudur. Filmin izlediğimiz ilk anlarla, əsərin oxuduğumuz ilk cümlelerden yarattığı təsirata göre zamanımızı ona ayırıp ayırmayacağımıza karar veririk. Son hissəyə göre kazandıklarımızı qiymətləndiririk. Məhz buna göre de rejissorlar ve yazarlar olduqca cəlbedici başlangıcı ve sonları hazırlayırlar. Mənim en çok beğendiğim ikisinin de eyni olduğu əsərlərdir. Həm ziyaret, həm ticaret. Rejissor Rasim Əliyev başlangıcda ve sonda eyni görüntülərdən istifadə edib. Görüntülərlə yanaşı musiqi de, demək olar ki, sözlər de eynidir. İtkin Qız, rejissor David Fincher. Bu cür filmlerde kahramanlar özlerini sonda başlangıcdakı ilə eyni nöqtədə tapırlar. Amma eyni insan değiller, bir macera yaşamış, təcrübə kazanmış, bir şeyler öğrenmişler. Eyni zamanda da bize öğretmişler. Mitch Albom'un Biraz İnanç kitabı da oxşar başlangıcı ve sona sahibdi. Başlangıcda böyle bir sual vardı. Mənim mətiyəmi yazarsan, deyə başlayıb, başlangıcda bir sual vardı. Sonda sualın cevabı tapıldı. İlə hikayeni tamamlayıb. Belki de bu oxşarlıqla bizi göstəriblər. Təkrar-təkrar təcrübə kazanmağımıza baxmayaraq, yenə ən başa qayıdan, yeni müharibələr başladan, təbiəti məhv etməkdə qərarlı olan bizi. Elə buna görə deyilmir ki, tarix təkrarlanır. Dostoyevskinin Cinayət və Cəzası belə bitir. Lakin burada yeni əhvalat başlayır. Bu əhvalat yavaş-yavaş yeniləşən, daxilən tamamilə dəyişən, yavaş-yavaş bir aləmdən başqa bir aləmə keçən, bu vaxta qədər tanımadığı, bilmədiyi yeni bir həyatla tanış olan bir adamın əhvalatıdır. Bu, yeni bir hekayənin mövzusu ola bilir. Bizim hekayəmiz isə bununla qutardı. Oxşar sonluq, Qızmar Günəş Altında filmində. Və salam. Bu bir hekayənin sonu, yeni bir hekayənin başlangıcıdır. Sənə xoşbaxtlıq arz edir, yaydın. Əksər hekayələr belə bitmir. Daha doğrusu, qəhrəmanı ölməyən və sonu qeyri-müəyyən bitənlər. Dostoyevskinin yazdığı kimi, belə hekayələr daxilən yenilənir, bir aləmdən başqa aləmə keçir, ana mesajı, çatdırmaq istədiyi fikir, diqqət çəkmək istədiyi mövzu dəyişir deyə yarıda kəsilmiş kimi görünür. Böyük mesajlı sona sahib Bəxt Üzüyü filmi, xoşbəxtlik axtaran insanlardan bəhs edir, sonu isə kədərlə, ayrılıqla bitir. Somerset Maugham'ın Ay və Qara Qəpik əsərindəki cümləsini xatırladı nədənsə. Siz ömür boyu ziyaret ümidi ilə yol gedən bir zəvvara bənziyirsiniz. Digəl, belə bir ziyaretgah bəlkə də heç yoxdur. Adı başlanğıc olan və yuxulardan bəhs edən filmin bu səhnəsini izləyin. Let me ask you a question. You never really remember the beginning of a dream, do you? You always wind up right in the middle of what's going on. I guess, yeah. So how did we end up here? Well, we just came from the, Think about it, Ariadne. How did you get here? Where are you right now? İndi isə başlanğıcı və sonu var. Hadisənin ortasında başlayır, qeyri-müəyyənliklə bitir, yuxu kimi. Bir də sadəcə başlanğıcı və sonu ilə filmin mövzusunu göstərə bilən filmlər var. 12 İl Köləlik. Əvvəldə bir qrup insan qul,
sonunda bir ailə kimi göstərilir. Sosial şəbəkə, Facebookun qurucusunun özünün və bütün dünyanın başına astığı dərd, sosiallıqdan yalnızlığa. O olmasın, bu olsun. Başlanğızda azadlığı olmayan qadınlar, sonda bu uğurdan barcadan qalib ayrılan qadın. Whiplash. Başda tək başına məşq edən çalğıcı, sonda bir musiqi qrupunda özünə yer tapır. Qanun naminə və qara cəngavər filmləri isə filmin adının deyilməsi ilə şansıdır. Azərbaycan Sovet Sosialist Respublikasının qanun naminə. He's a silent guardian. A watchful protector. A dark night. Düşüş. Düşülən yerlərdən xilasla başlayır, düşməklə bitir. Nağılların standart sonluğu, göydən üç alma düşdü ilə bitən Azərbaycan filmi var. Alma almaya bənzər. Sevgililər görmüşəm, göydən üç alma düşəm. Forrest Gump. Lələyin uçaraq Forrest'a yaxınlaşması ilə başlayıb, ondan uzaqlaşması ilə sonlanır. Mən, Earl və ölən qız, kameranın qəhrəmanın otağına, dünyasına girməsi ilə başlayır, oradan uzaqlaşması ilə bitir. Oxşar başlanğız və son, Dəli Kür filmində. Bir rejissor da ağ və qara rəngi başlanğız və sonun simvolu kimi istifadə edib. Darren Aronofsky'nin Pi filmi ağ ilə başlayıb, qara ilə bitir. Onun Qara Qovuşu filmi isə əksinə qara ilə başlayıb, ağ ilə bitir. Başqa sözlə, son ilə başlayır, başlanğız və sonlanır. Cənab Eskim, beş həyatın son anları ilə başlayıb, o həyatların olmadığı anla başlanğızı ilə son çatır. 99 frank kitabında belə bir cümlə var. Geriyə hesab, bu başlanğızdır. Geriyə hesabın sonu və rəşət havaya qalxır. Bu cümlə başlanğıcın sonu izləyərək mövcud ola biləcəyini göstərir. Eyni zamanda da sonun başlanğıcı. Videonun adının sadəcə başlanğız olmasının səbəbi də budur. Birini dediyimizdə artıq digərini ifadə etmiş oluruq. Səssizlik eyni zamanda cavab, həyat isə ölümdür. Son isə yeni bir başlanğıcdır.